Naxçıvan Muxtar Respublikası Ali Məclisində mükafatların təqdimatı olub. Oktyabrın 18-də Dövlət Müstəqilliyi günündə Naxçıvan Muxtar Respublikası Ali Məclisində Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdünün, Azərbaycan Respublikasının orden və medallarının, Azərbaycan Respublikasının və Naxçıvan Muxtar Respublikasının fəxri adlarının, döş nişanlarının və vəsiqələrinin təqdimat mərasimi keçirilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov təltif olunanları Azərbaycan Respublikasının müstəqilliyi haqqında dövlət aktının qəbul olunması günü münasibəti ilə təbrik edərək deyib ki, 1991-ci Oktyabrın 18-də Azərbaycan Respublikasının müstəqilliyi haqqında dövlət aktı qəbul olunub. Lakin o dövrün Azərbaycanında ictimai, siyasi və iqtisadi tənəzzül, vətəndaş müharibəsi, qarşı durma, hakimiyyət uğrunda mübarizələr və bütün bunlardan istifadə edən işğalçı ölkənin torpaqlarımıza təcavüzü hökm sürürdü. Azərbaycan Respublikasının dövlət müstəqilliyinin itirilmə təhlükəsi yaranmışdı. Belə bir dövrdə Azərbaycanın milli liderə böyük ehtiyacı var idi. O zaman xalqın və ziyalıların təkidli tələbi ilə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri işləyən ümummilli liderimiz Heydər Əliyevin yenidən siyasi hakimiyyətə qayıdışı dövlət müstəqilliyimizi qorudu. Ölkəmizdə sabitlik və vətəndaş həmrəyliyi bərpa olundu, müstəqil Azərbaycan sürətli inkişaf mərhələsinə qədəm qoydu. Ali Məclisin sədri deyib ki, bugün ümummilli liderimizin yolu ölkə prezidenti tərəfindən uğurla davam etdirilir. Ölkəmizdə bütün sahələrin inkişafı diqqətdə saxlanılır, dövlət proqramları qəbul olunur. Dövlət proqramlarının icrasında, xidmətlərində və fəaliyyətlərində fərqlənənlərin əməyi isə qiymətləndirilir, onlar dövlətimizin ali mükafatlarına layiq görülürlər. Bugün təltif olunanlar da çalışdıqları sahələrdə öz əməkləri ilə fərqlənən insanlardır. Ali Məclisin sədri təltif olunanları ölkəmizin ali mükafatlarına layiq görülmələri münasibəti ilə təbrik edib və gələcək fəaliyyətlərində uğurlar arzulayıb. Sonra Ali Məclisin sədri Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdünü, orden və medalların, Azərbaycan Respublikasının və Naxçıvan Muxtar Respublikasının fəxri adlarının döş nişanlarını və vəsiqələrini təqdim edib. Prezident təqaüdçüsü Arif Əzizov çıxış edərək deyib ki, Muxtar Respublikada tarixi mədəni irsimizə qayğı göstərilir. Bu sahədə görülən işlər sırasında tarixi abidələrin bərpası xüsusi yer tutur. Hörmətli sədr, bugün doğrudan da mənim sevincimin həddi yoxdur. Buna görə ki, ölkə başçısının imzası ilə mənə prezident təqaüdünün təyin olunması mənə həssizlərlə sevindirir. Sevindirir ona görə ki, inşaat, bərpa sahəsində çalışan yoldaşlara, insanlara bu cür təqaüdün verilməsi nadir hallarda olur. Məhz buna görə mən dövlət başçımıza öz dərin minnətdarlığımı bildirirəm. Eləcə də bildirmək istəyirəm ki, uzun müddət bərpa sahəsində çalışdığımız dövrdə bizə həmişə qayğı göstərdinizə və biz sizin həmişə dəstəyinizi istəyirəmişik. Məhz buna görə də Muxtar Respublikada onlarla tarixi abidələr bərpa edilmişdir. Bir neçəsini, məsələn, vaxtı ilə bir dənə obyektimiz olmadığı halda son vaxtlar bizim onlarca tarixi abidələrimiz vardır. Bax, mən məhz buna görə eləcə də mənə etimad göstərib, yüksək təqaüdə təqdim etdiyinizə görə sizə dərin minnətdarım bildirirəm. Sağ olun. Və söz verirəm ki, bundan sonra mənə ehtiyac olarsa, öz güvənimi əsirgəməyəcəm. Sağ olun. Təltif olunanlardan Ruhiyyə Rəsulova minnətdarlıq edərək deyib ki, tərəqqi medalı ilə təltif olunmağım çalışdığım Naxçıvan Dövlət Televiziyasının kollektivinin əməyinə verilən yüksək qiymətdir. Səmərəli fəaliyyət göstərmək üçün iş növbədə yaxşı iş şəraiti olmalıdır. Naxçıvan Dövlət Teleradiosunda ən müasir avadanlıqlar qurulub, hər tərəfli iş şəraiti yaradılıb. Müstəqilliyimizin ilk illərində ölkəmizdəki çətinlikləri yaxşı xatırlayırıq. Lakin ötən dövrdə ulu öndərimizin siyasi xəttinin uğurla davam etdirilməsi xalqımızı əsl müstəqilliyə, ölkəmizi isə davamlı inkişafa və tərəqqiyə qovuşdurub. Söz veririk ki, bundan sonra da ölkəmizin, eləcə də Muxtar Respublikamızın müasir inkişafını, zəngin tarixi mədəni irsini və turizm potensialını layiqincə təbliğ edəcək. Dövlət qulluqçusu Sahib Məmmədov deyib ki, ölkə prezidentinin sərəncamı ilə təltif olunmağım və bugünkü təqdimat mərasimində iştirakım həyatımda əlamətdar hadisədir. Ulu öndərimiz Heydər Əliyev deyirdi ki, mən həyatda yalnız 3 şey arxalanmışam: yaradanıma, zəhmətimə və bir də xalqıma. Bugün ulu öndərimizin ideyaları müstəqil Azərbaycana xidmətin əsas istiqamətləridir. Biz də həyat və fəaliyyətimizdə ulu öndərimizin ideyalarına arxalanır, onun müəyyənləşdirdiyi yolun uğurlu davamına dəstək veririk. Təltif olunanlardan Səbuhi Şahverdiyev, Yaşar Həsənov, Şərafət Babayeva, Samirə Əliyeva,
Hicran Hacıyeva və xanım İskəndərovada əməklərinə verilən yüksək qiymətə görə çalışdıqları kollektivlər adından minnətdarlıq edib, bundan sonra da qarşıya qoyulan vəzifələri uğurla yerinə yetirəcəklərinə söz veriblər.